Yağış yağan zaman sinif otaqlarına yağır. Hər an uçmaq təhlükəsini gözləyən şagirdlər sinif otaqlarında səs-səkəli oturur. Söhbət onlarla ölkə səviyyəli tanınmış ziyalılar yetişdirən Tovuz rayon Fariz Hüseynov adına Qaraxanlı kənd tam orta məktəbindən gedir. Məktəb binası qəzalı vəziyyətdədir. Bir nəfər kənd ziyalısı tərəfindən yalnız məktəbin 3 sinifində təmir işləri aparılıb. Məktəbin digər sinif otaqlarının və ümumi binanın qəzalı vəziyyətdə olması isə şagird və müəllimlər üçün ciddi təhlükədir. Tovuz rayonunun Qaraxanlı kənd tam orta məktəbinin binası qəzalı və azınacaqlı vəziyyətdədir. Uşaqlar altında ərinləndə eləyəndə həmişə onları nəzarət edirik. Nəzarət burası ola bilər ki, su nəsə bir xəta yetirə bilər. Tək bura düyün məktəbin o binasında bəzi yerlərində çatlar var. Məktəbimizdə 383 şagird təhsil alır. Bəli, şagirdlərimiz də, valideynlər də, biz özümüz də istəyərdik ki, həmin şagirdlərimiz müasir tipli məktəblərdə təhsil alsınlar. Məktəbimiz düzdür, qəzalı vəziyyətdədir, amma imkan daxilində biz şagirdləri nəzarət edirik ki, bu hadisələr baş verməsin. Əsasən, məktəbimiz yağış yağarkən bu müəyyən pis nəticələrini görürük. Hazırda məktəbin bütün kollektivinin ən böyük arzusu yeni məktəb binasının inşa edilməsi və hər cür şəraitlə təmin olunmuş məktəb binasında tədrisin aparılmasıdır. Mövzunu diqqətə saxlayacağıq.